Azərbaycanda heyvan olmaq nə deməkdir? Bu gün baxdığımız 500 manat çox az məbləğdir. Yəni Əlbəttə. Yə düzdür, yə təbii ki, heyvanla insanını biz burada bir müqayisə ilə bilmirik, amma yəni, məsəl üçün bir insanın öldürülməsinə görə ən az 9, yəni burada cəza verilirsə, burada, amma bir heyvanın öldürməsi sadəcə yəni burada bu cərimə xarakterlidir. Azərbaycanda heyvan olmaq şiddət, ac qalmaq, maşının arxasına bağlanıb sürünmək son vaxtlarda artan bu videolarda gördüyümüz heyvan cinayətlərinə, yəni dövlət hansı məsuliyyət daşıyır ümumiyyətlə. Qanunvericiliyə dəyişiklik olunması ilə bağlı təşəbbüs qrupunun belə bir layihəsinə imza atma mələ, imza atma, toplama keçitdi, aksiyası keçitdi. Qeyd edirlər ki, cinsinə görə it almaq məsələn etik deyil. Yəni dəstəkləmirəm qəti şəkildə. Yəni çünki heyvan əşya deyil, yəni stul deyil və kitab deyil ki, satılsın və alınsın. Bu gün sizlerle birlikdə son dövrlərdə sosial mediada qarşılaşdığımız videolar var ki, heyvan hüquqlarının pozulması, onların vəhşətəsinə öldürülməsi ilə bağlı videoların müzakirəsini aparacağıq və burada qonaq qismində vəkilər kolleqiyasının üzvü Mehriban Məmmədov və heyvan hüquqları aktivisti Şəhilə Bağirov olacaq və həmkarım Fəmlə ilə bir yerdə onlara ünvanlayacağımız suallarla bir yerdə burada biz interaktiv şəkildə bu mövzunu müzakirə edəcəyik. Hər birinizə salam deyirəm, xoş gəlmisiniz. İşləyək. Gəl, Ə əziz izləyicilərim, ekoloqsal mövzunu danlayıram. Ümumiyyətlə Azərbaycanda heyvan olmaq nə deməkdir? Hmm, çox maraqlı sualdır. Xüsusilə düzgün sual qedələdiniz. Azərbaycanda heyvan olmaq, şiddət, ə, ac qalmaq, maşınların arxasına bağlanıb sürünmək, günlərla asılıb saxlamaq, nə bilim döymək, bıçaq çəkmək, ə, yaxın zamanda olub hətta baltayla itin ə, kürək hissəsini aparıb ə, qəssab Yen yəni, putu heyvan olmaq. Məncə bu qədər aşında çox gözəl vurğuladın. Şəhərə məncə də məsələn son dörəmlərdə biz ə, sosial mediada daim görürük. Məsələn Zaqatala da mənim üzləşdim bir videoları idi. Orda heyvanları kütləvi şəkildə gülləleyib yığırdılar maşının arxasına və bilinmirdi ki, hara aparırlar onlar. Və bununla bağlı mən soruşmaq istəyirəm ki, Mehriban xanım, yəni qanunvericilikdə heyvan aqları necə tənzimlənir? Bununla bağlı hansı ə, demək cəzalar və yaxud da mövcuddur ki, insanlar bəlkə bir növ çəkinib ə, bu cür hərəkətlərin sayını azalda bilərlər. Bizim bu heyvanlarla bağlı dedikləriniz mənə çox məyus eladı həqiqətən ki, Azərbaycanda belə assistasiya olunur heyvanlar. Ə, Azərbaycan qanunvericiliyinə görə heyvandanla bağlı Azərbaycan konstitusiyasında, cinayət məcəlləsində, inzibati xətalar məcəlləsində bir sıra maddələr var. Ə, bu cür hallarla bağlı, yəni insan heyvanların insanlar tərəfindən ə, tələf olması ilə bağlı, inzibati xətalar məcəlləsinin 274-cü maddəsində göstərilir. Yəni bildiyimizdən ondan istifadə olunur. Oradakı belə də heyvanlara qarşı amansız rəftara görə heyvanlar tələf olduqda tələf olduqda bu zaman 500 manat məbləğində cərimə olunur həmin şəxs. Bununla da kifayətlənir. Hesab eləyirik ki, yəni bu çox cüzi bir məbləğdir. İnsanlara insandan bunu törətmiş insan üçün çox cüzi bir məbləğdir. Ancaq belə deyək də, bununla bağlı ürək açan bir məqam da var ki, deməli ev heyvanlarının müdafiəsini vallı Avropa konvensiyasına qoşlub Azərbaycan. Ona görə də ə, bu bundan qaynaqlanaraq heçsə bilirik ki, artıq ə, Azərbaycanda vəziyyət düzələcək, dəyişəcək. Bu sadaladığımız xamosadladığı faktlarla da bağlı artıq sosial şəbəkələrdə də daha çox işıqlandırılır və insanların ə, belə deyək, ə, buna, buna qarşı çıxırlar insanlar, kommentlərdə göy yazılır bu insanlar artıq hiddətlərini, şiddətlərini bildirirlər bundan bağlı ki, bu düzgün bir hal deyil. Və buna görə də qanunvericiliyin dəyişməsi ilə də bağlı artıq təşəbbüs qrupları da yaranılıb. Biz hüquqşünaslar da bununla bağlı artıq müxtəlif orqanlar, idarələrə müraciət etmişik. Və hesab edirik ki, nəsə dəyişiklik olacaq. Yəni 500 manat göstərilən məbləğ çox cüzi miqdarda olduğuna görə cinayətmasının daha cinayət məcəlləsində həmin qanun verildikdə dəyişiklik maddəna əlavə olunması həmin şəxslərə qarşı bir şəxsi yox, şəxslər qrup şəklində olur, hətta belə hallarda baş verir. Şəxslərə qarşı da daha sərt cəzaların tətbiq olunması ilə bağlı işlər görülür. İnşallah ki, yaxşı uğurlar. Məhəbbəb xan, bəs mən e, bunu demək istəyirəm ki, məsəl üçün e, bu cinayət məcəlsənin 28-ci fəslində var ki, ekoloji cinayətlər fəslində. Burada heyvanların kütləvi şəkildə qırılmasıdır. Yəni bu bir cinayət də olar. Təkcə inzibati xəta hüqumu deyil də bu. Yəni məsəl üçün hətta kanonun 39-cu maddəsində də var ki, orada bilirsiniz, yəni ki, burada hamısı bunla tənzimlənir, amma bu hamısı ilə bir ki, belə deyim də blanket olaraq qalır və praktikada ümumiyyətlə bunlar tənzimlənmir. Və eyni zamanda hətta məsəl üçün 2013-cü ilin mayın 31-inə qədər hətta sizin o 274-cü maddə inzibati xəta hüqum əcazləsində. Burada sanksi 25 təhradən atıq təşəbbüs qrupları dediyiniz kimi belə qanun layihəsi məudu və ya belə bəl, də də bir bəli qanunla hesab edirəm bir yerdə bu 500 manata qaldırır. Amma yəni bəlkə də 2000-ci ildə 500 manat bir az çox məbləğ ola bilərdi, amma bu gün baxdığımızda 500 manat çox az məbləğdir. Yəni Əlbəttə. Yə, düzdür, təbii ki, heyvanla insanın biz burada bir müqayisə edə bilmərik, amma yəni, məsəl üçün bir insanın öldürülməsinə görə ən azı 9 yəni burada cəza verilirsə, burada. Amma bir heyvanın öldürməsi sadəcə yəni burada bu cərimə xarakterlidir. Hətta və hətta bundan başqa belə deyim ki, məsəl üçün biz bilirik ki, sanksiyanın bir çox növləri var da. Yəni burada tək bu cərimə ilə deyil. Yəni buradakı məhdudlaşdırılmasıdır, məhrum etmədir, ictimai işləri, istihişləri. Bunların heç biri tətbiq olunmur ümumiyyətlə heyvanlara nəzərən. Yəni təbii ki, yenə deyirəm, bu insanlarla biz bunu müqayisə edə bilmərik. Amma sizcə bu da dəyişilməli deyirəm. Yəni 500 manat sanksiya, yəni və bu da 500 manat olsa belə pradan deyir. Bu da tətbiq. Yəni bu olunmur. Nəzarət olunmur. Yəni, bu nəzarət yəni ümumiyyətlə bu indi əsas suallardan ibarətdir ki, bu son vaxtlarda artan bu videolarda gördüyümüz heyvan cinayətlərinə, yəni dövlət hansı məsuliyyət daşıyır ümumiyyətlə? Biz elə siz qeyd elədiyiniz işlərlə bağlı bir təşəbbüs qrupumuz var. Orda hüquqşünaslar da var, müəllimlər də var, bloqerlər də var, yəni müxtəlif sahənin insanları var ki, həmin o göstəril, qeyd etdiyimiz 500 manat məbləğinin atırılması, cinayət məcəlləsinə maddə əlavə olunması insanlarda məsuliyyət yaratması üçün biz insanların burda hər fərdən özünün məs məsuliyyəti olmalıdır. Burda məbləğə artırılması ilə bağlı olmamalı. İnsan daxili tərbiyəsi buna yol verməməlidir ki, belə bir hadisələr baş versin. Lakin insanda bu olmadığı halda artıq biz fikirləşirik ki, daha sanksiyalar ə, çox halında. Burda dövlətin məsuliyyəti dedikdə birinci növbədə icra hakimiyyəti, bələdiyyələrin məsuliyyəti olmalıdır. Yəni ə qanunda bəzi şərtlər var yazılıb, məsəl üçün baytarlıq haqqında qanunda da göstərilib dediyiniz hallarda lakin literal olubmu nəzarət olunmadığına görə başdan sövdülük eləyirlər. Yəni bu hallar vardır. Bu halların qaba dilması, yəni bu cür layihələrin olması, biz qeyd edən təşəbbüs qrupunda da biz təbliğatla məşğuluq. Ə, müxtəlif görüşlər keçiriliblar. Olduqca hesab edirik ki, nə bir tərəfləş olacaq ağıdıq, nəticəsi olacaq. Yəni insanlar keçən dəfələrdə qeyd etmişdim. Mən insanlar ə, artıq 10 il öncəki insanlar deyil. Bu sosial şəbəkələrdə bu məsələdə qabadıldıqca insanların beyinində formalaşıdı. Düzdür, o, o, o hərəkəti eləyən insan onun son dərk eləmir. Bununla bağlı artıq biz qanunvericilikdə bir tətbiq görməliyik. Ancaq ki ümid eləyirik ki, cəlləcək. Axtlındalı söhbət təşəbbüs qruplarına açılmışkən mən qeyd etmək istəyirəm ki, məsələn, hazır dili bir dövrdə yaşayırıq ki, hər hansı bir problemə biz ə, təşkilatlanmadan ya da birgə bir fəaliyyətə, yəni addım atmadan ya təşəbbüs göstərmədən, təəssüf ki, Bir çox şeyləri fərdi şəkildə çata bilmirik. Elə şeylə məsələn sənin də öz ə, qrupun var, təşəbbüs qrupun var. Mən istəyirəm sən bu mövzuda danışasan. Siz hansı çətinliklərlə üzləşirsiniz? Ümumiyyətlə bu təşəbbüs qrupu yaranandan bu yana hansı ə, belə deyə də maneələr sizi ə, belə birgələşməyinizə bağlı hansı maneələr olub? Ə ən əsası maliyyə, insanlar tərəfindən olub. Ə yəni biz komanda şəklində aylıq olaraq aksiyalar keçiririk və heyvanları yemləyirik bəzən sığınacaqlara gedirik, bəzən sırf küçədəki heyvanları yemləyirik, yemləyirik komandalara bölənərək. Xüsusilə insanlar tərəfindən aqressiya yaranıb ki, bizim qapımızın üstünə yemək tökmə, itlər buraya yığılacaq, hətta pişiklər belə yığılacaq. Su qabı qoyuruq, su qabına təpiy vururlar. Yəni illərlə bu hadisələr baş verir. Ən əsaslı problem üçüncü olaraq dövlət tərəfindən olub məsələn daimi şəkildə yemlədiyimiz heyvanların olduğu əraziyə gedib gedib görürük ki və orada heç bir heyvan yoxdur. Yəni ən əsas bu bu problemlərdir bizim üçün. Mən e, düşünürəm ki, məhz üçün bu dediyimiz təbii ki, indi bu qanunverici ilə tənzimlənməlidir, amma məhz üçün bu ümmet dünya təcrübəsində belədir ki, ümumiyyətlə hər şeyin birinci preventiv xarakterlidir. Yəni bu da qarşılayıcı xarakterlidir. Birinci burada məarifət müəllimləri görməlidir. Məhz üçün siz e, bir belə deyim də təşəbbüs qrupu olaraq məhz e, məndəcə daha çox bu orta məktəblərdə olmalıdır. Universitet tələbələri artıq daha çox həddibuğa çatmış kimi hesab olunur da. Yəni orta məktəbdə siz belə seminarlar, belə yəni öyrədici dərslər keçirmisiniz, bəs? Orta məktəblərdə bildiyimiz kimi bizim məktəbə icazə almaq çox çətindir yəni buna şərait yaratmırlar bizə amma universitetlərdə seminarlar keçirtmişik öz komandamızda könüllülər toplamışıq bir neçə universitetdə amma uşaqlar üçün belə bir layihə keçirmişik ki biz adətən böylər üçün aksiya keçiririk yəni hər hansı bir sığınacağa gedirik orada heyvanları yemləyirik böylər qatılır amma bir dəfə aksiyanı xüsusi olaraq uşaqlar üçün keçirmişik və hər kəs öz yaxınını balaca uşağı götürüb gəlib bizim aksiyada yəni heyvanları sığal sığallamağı onları necə sevməyi göstərmişik bu şəkildə layihə keçirmişik amma məktəbdə təəssüf ki alınmır Bəs belə deyim, siz könüllülər dediniz bizə qoşulur. Bu gələn könüllülərin arasında məsəl üçün indi belə qoyularım üçün bir for after kimi də, yəni əvvəl heyvandan çox qorxub və yaxud ondan belə kobud davranıb, amma sonra heyvanlara sevgilisi olan belə bir, yəni qarşılaşmış bir halına. Aha, çoxdur elə nümunə çəkə biləcəyəm. Amma bir-ikisini sadalaya bilərəm. Məsələn, Tərlan adlı komandakı kön könüllümüz var və o könüllümüz daha öncə heyvanı ə, pişiyə xüsus olaraq ə, nifrət elədiyini, ondan qorxduğunu bildirirdi. Hətta ona nifrət elədiyindən pişiyin kuyruğunu dəfələrlə yandır məqsədini qeyd elmişdi, amma bizim komandaya gələndən sonra xüsusilə pişikləri çox sevdiyini, indi artıq evində 20-dən çox pişik saxladığını bu şəkildə qeyd eləyib. Həmçinin başqa üzlərimiz olub ki, itdən, pişikdən xüsusilə qorxurdular. Amma bizim aksialarımıza qoşulduqdan sonra artıq özləri heyvan saxlayır, ə, uşaqlarına heyvan sevgisini ödədir. Bu şəkildə üzlərimiz var. Mən bence bunun əsas səbəbi ə, odur ki, məsələn, biz uşaq olanda həmişə bizə məsələn, salam yatızdırmaq üçün uşaqları qorxudularkı, məsələn, pişi gəlir, it indi səni yiyəcəy vəsəl belə. Bu ümumiyyətlə nağıllarda da bu şeylər insanlara ötürülür, bu stereotiplər ki, heyvanlar sadəcə qorxu obyekti kimi və insanlar böyüdükcə artıq onlarda ə, bəlkə də heç bir zərər vurmur bu heyvanla, amma ona qarşı fobiya, belə çəkinmə, qorxu yaranır və təəssüf ki, yəni, biz görürük ki, insanlar arası şiddət çox genişlənir. Biz demərik ki, bu heyvanlar arasında, ya insanların heyvanlara qarşı azaldıq, çünki bu şiddət mədəniyyəti nə qədər davam etdicə Bu heyvan insan fərq etmədən davam edir. Elə məsələn, bu fobiyaların yenilməsi ilə bağlı, mən məsələn bəzi heyvansevərlər görmüşəm ki, məsələn çox aqressivdirlər. Hətta məsələn fobiyası olan insanlara belə, deyəlim ki, sayn fobiyan var və o pişiyə heç bir zərər vurmursan, amma o sənə elə bir reaksiya göstər ki, niyə qorxursan və s. Əslında bu bir növ məncə qarşılıqlı empatiya hissinin az olmasından dəyərandır, amma çox sevindiricidir ki, məsələn sizin kimi ə, insanların belə fobiyalarına dəstək olan, onlara heyvanlara sevgini aşılayan ə, bəlimə komandalar mövcuddur və maarifləndirmə tədbirlərinə məncə bunu da əlavə eləmək olar ki, nağılların tərkibi dəyişdirilsin. Daha belə heyvansevər nağılların təbliqi, məktəblərdə, məsələn, bağçalarda bu tip kurikulumma bunlardan əlavə olunması məncə çox ə, optimal variantdır. Mehriban xam siz nə düşünürsüz? Ümumiyyətlə bu birgə təşkilatınızda siz maarifləndirici addımlar olaraq hansı addımlar atmağı planlaşdırırsınız? Və ya artıq atmısınız? Təşəbbüs qrupu olaraq ə, müxtəlif layihələrdə üzərində işləyirik. Eyni zamanda qanun verəcəklə biz kitabəb informasiya vasitələrində, ıı, televiziya verilişlərində müxtəlif günün müxtəlif saatlarında heyvanlara aid verilişlərin olması ilə bağlı ıı, belə bir təşəbbüs irəli sürmüşük. Ondan başqa məktəblərdən, başqa da bağçalarda, uşaq bağçalarında Biz insanın formalaşdığı yer məktəblər, bağçadır da, bağçadan başlayır formalaşır, daha sonra orta məktəbdə, yəni. Orda kiçik-kiçik yaşlarından insanlara başlanmalıdır heyvana olan sevgi. Hər ailədə fəhd olmalıdır. Bu yenə qeyd etdim ki, yəni cəza ilə olmamalıdır. İnsan öz daxili tərbiyəsindən irəli gəlməlidir ki, heyvanlar bizim dostumuzdur. Onlara biz nə, nə göstərirsə, onlar bizə cavabında bizə onu verirlər. Məsələn, xarici ölkələrə gedəndə görəndə tamam başqa səhnə görürsən də orada. Yəni eyni heyvandır da, onlara xüsusi təlim keçmirlər, tərbiyəlmirlər. Onlar e, həmin cəmiyyətdə yaşayırlar. İnsanlar da, həmin insanlarda nəyə görə bizim Azərbaycan milləti, mən Azərbaycanda olduğum üçün onu deyirəm və ürəyimdən deyirəm, Azərbaycanlılar heyvanlara qarşı hələ Bakıda yaxşı regionlarda daha pis alacağınılıdır. Orada heyvana həqiqətən çox pis münasibət göstərilirlər. Əşya kimi də, yəni canlı orqan kimi münasibət göstərilmirlər. Və ona görə də Ə, həmin insanlar nəyə görə biz ə, onlar bizə müsbət olmalıdır. Nəyə görə ə, bizim ə, məsəl üçün ə, dünya o heyvanları qoruma təşkilatları var. World Animal Protection cəmi təşkilatı var. O ə, statistika aparır və dünyada baş müxtəlif ölkələrdə E, heyvanlara qarşı olan münasibət, insanların münasibətinin statistikasında biz ən sonuncu yerdə dururuq. Yəni bu çox acınacaqlı haldır. Yəni bu bunun dəyişməsi üçün biz o təşəbbüs qrupu dediyimiz qrupda e, biz e, may ayında festival keçittik. 2 günlük. E, deməli, qanunvericilik də, dəyişiklik olunması ilə bağlı təşəbbüs qrupunun belə bir layihəsinə imza atma mələ, imza atma, toplama keçitdi, aksiyası keçitdi və həmin o 2 gün ərzində orada heyvanlarla bağlı səhədli filmlər göstərildi. Bir yer tutmuşdu şəhərin mərkəzində. Həmin yerdə heyvanlarla bağlı heyvanların yemləri satıldı, onların geyimləri satıldı və həmin toplanmış vəsait sığınacaqlara göndərildi heyvanların yenə yemləri alması, çox xəstəliklərin müalicəsi üçün və həmin o ə, imza toplanma ə, toplanma sahəsində hissəsində 2000-dən çox ki gündə 2000-dən çox imza toplandı. Və yax dediniz ki məsəl üçün burada ə, xarici ölkələrin təcrübəsindən danışdınız. Nəyə görə onlar daha uğurlu da Azərbaycandan? Məncə bunun ən çox böyük səbəblərindən biri də odur ki məsəl üçün bizdə sadəcə belə ümumi olaraq deyilir ki məsəl üçün heyvanlara zərər verəndə və yaxud da onların ə, öldürülməsinə görə cəza verərlər. Amma məsəl üçün xüsusi bir maddələr qeyd olunmur. Məsələn Almaniya konstitusiyasına qeyd olunub ki məsələn belə filmlər falan heyvanla çəkilir axı. Əgər onlara yəni zülm verilsə ünsün bunlar çox böyük qadağan olur. Həmin o şirkət, film çəkən şirkət. Sonra İtaliyada məsəl üçün şəxsin öz heyvanını küçəyə atması. Məsələn, bizdə belədir də. E, Mənim heyvanımı da özüm bilərəm atıram. Amma orada elə deyil. Şəxsin öz itini çölə atması yüksək miqdarda cərimədir. Hətta bu e, bu da kateqoriyaya bölünmək üçün fiziki şəxslər yox, hüquqi şəxslər, yəni məsələn bəzi fəali şəxslər daha ağır olaraq. İtaliyada 10.000 yəni, avrodur. Bəli, bəli. Öt heyvanı. Yəni o fiziki şəxslərə bəli, görədir. Bəli, yəni daha bəli, çox bəli. şəxsin daha çox əmlakı, malı olmasına bəli, görə burada daha çox sərvət olmasına görə bu sanksiya daha da arta bilər. Yəni bu da əksuma üçün belədir, bəlkə də ola bilər ki, çox adam birinin çox pulu var. Yəni 10 minə vərən üçün çox bir şey olmadığını görə bu artdıqca şəxs artıq məhəsusət hiss edir. Sonra hətta Avstraliyada məsəl üçün bu çox yaxşı qayda-qanunlar var bu barədə. Məsələn, heyvanların sıx iplə bağlanması belə. Yəni bu qədər həssas bir mövzuda belə yəni bu qulağın kəsilməsi, qulağın deyilməsi, bunlar bəl, bəl. hamısı 15 min dollardır məsələn, çünə və yaxud azadlıqdan məhrum etmə cəhdləsinə. Yəni bu cür sanksiyalar e düzləyəllər şəkindirir, ancaq eyni zamanda hesab edirəm ki, biz dediyimiz kimi o bağçadan, uşaqlıqdan gələn, tərbiyədən irəli gələn çünki o da ümumiyyətcə gedəsən, məsələn, xarici ölkələrdə olanda görürsən, mağazada və ya kafedə heyvan, it, pişik yatıb dincəlir. Heç kəs onu təpixləyib qovmur ondan. Yəni bəs necə? Bu bə, ola bilər insan heyvandan yiyə bilər və ya xoş gəlməyə bilər, həm eyni deyil. Ancaq bu hesab edirik ki, o heyvanı təpirləməsin, incitməsin, əzməsinə şərait yaranmamalıdır. Axı bunu etməməlidir. Yəni bu gün e, heyvana əzab verən uşaq insan uşaqlıqdan başdır. Səssizcə bu potensial cinayətkar görürük burada. Çünki o bu, yaxınlarda video var idi. Uşaq pişi döyür, anası atası çəkir. Hələ komment də edirlər ki, hə, döyür. Yəni bu uşaq böyəndə nə olacaq? Yəni o fikirləşəndə Çox çətindir, əlbəttə axı da. Yəni mümkün deyil belə. Mən hesab edirəm ki, bunların qarşısı alınmalıdır. Ona görə ərimizdən gələn elidir. Mən istəyirəm bir də sahiblənmə mövzusuna toxunağım. Məsələn, yəqin ki, olur ki, hər hər iki təşkilatda da məsəl müraciətlər olur heyvan sahiblənmə ilə bağlı. Bu nə qədər məsəl çoxluqdadır. Həqiqətən də siz görürsüzmü ki, insanlar motivasiyalıdır. Yəni bunu faizlə desaz, bu nə qədər olar məsələn? bizim kanada nazərə alsaq 70% demə olar ki, sahiblənənlər var. Hər həftəlik yəni 100-dən çox adamla danışırıq. Düzdür, biz şərtlərinə sahibləndiririk. Bəzilərinə sahibləndiririk, bəzilərinə sahibləndirmirik. Şərtlərimiz uyğun olmur. Ya yəni, sahiblənmək istəyənlər artıq yəni il ötdükcə artır. Artıq bizdə də Avropa ölkələrindəki kimi evində heyvan saxlayanların sayı demə olar ki, çox-çox artır. Bu da təbii ki, müsbət bir cəhətdir ondan çoxsa Məs məsələn şərtlər deyəndə nəyi nəzərdə tutursunuz? Şərtlər deyəndə bəzi e, belə deyim təbii ki, onlar da heyvan sevarlardır, ələrindən gəldiyi qədər istəyirlər ki, pişin yuvası olsun, tinvası olsun, amma bəziləri sadəcə bir mesaj yazmağının tamam səni sahibləndirirəm deyib ona pişiği şey aparıb təhvil verir. Amma biz şəxsiyyət vəsiqəsini istəyirik, ev ünvanını tam dəqiq e, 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 həmin şəxsdən əldə edirik özündən başqa şəxsin əlaqə məlumatlarını, şəxsiyyət vəsiqəsini bu şəkildə təqdim edir və hər həftə bizə heyvanın şəkil və ya video-sunu göndərməlidir. Həmçinin biz həçan stəsə həmin heyvana gedib görməliyik. Yəni buna həcavabı verirsə, biz artıq həmin şəxsə sahibləndirə bilərik. Həmçinin evdə ə, bu son vaxtların qərarıdır ki, çalışırıq uşaqlı olan evlərə heyvan sahibləndirməyə, çünki dəfələrlə başımıza gəlib ki, balaca uşaqlı olan ailələr heyvanı sahiblənir və ə, 1-2 ildən sonra, hətta bəzən 5-6 aydan sonra uşağımın allergiyası çıxdı və ya xod uşağımın həvəsi öldü. Gəlin heyvanınızı götürün, yəni əşya kimi. Ona görə çalışırıq. Təbii ki, bu ümumiyə qatmaq olmaz. Bəzi ailələr uşaqlarına heyvan sevgisini aşılayır, amma <coughs> bu hallar başımıza gəldiyinə görə çalışırıq ailəli, yəni uşaqlı ailələrə heyvan sahibləndirməyə. Aşlında mən bir dəfə təşəbbüsüm almışdım e. ki, məsələn, heyvan sahiblənim və sahiblənmək istədiyim səfə məndən çox yaxşı suallar soruşdu. Məsələn, aylıq gəlirim, həmin üçün məsələn, baxım ehtiyaclarını, buna nə qədər pul xərclənə bilər və s. Mən sonra gördüm ki, həqiqətən çox böyük məsuliyyətdir. Biz belə sosial media görürük ki, okay, mən də sahiblənib. <laughs> yəni onun aylıq baxımı həqiqətən bir insana ayırabileceğimiz vəsait elə əslində bir heyvana ayrılacaq vəsaitdir. Ona görə Məniməsində biraz şərh elədim ki, okeydə da, mən daha məsuliyyətli bir fərd olandan sonra bir cana baxa bilərəm də, nəinki onu sahiblənib sonra baxmamaq, sonra bir aydan sonra vazgeçmək okey baxmıram. Son dövrlərdə aktual olan digər bir mövzu isə cins fərqi görə, məsələn, qeyd edirlər ki, cinsinə görə it almaq məsələn etik deyil. Buna bağlı istəyirəm danışaq ki, məsələn, sahibsiz heyvanları sahiblənməyə və ya hətta almaq nə dərəcə etikdir, etik deyil. Bu müzakirəyə siz də qatılırsınızmı, ya yox? mən hesab edirəm ki e, cinsitləri satışı ilə məşğul olurlar da, belə deyə, satılır, o imkanlı adamlar, onlar imkanı olan insanlar alırlar. Ancaq e, sahibsiz heyvanları itib, pişi sahiblənmək e, daha gözəl olardı. Çünki biz o qeyd elədiyim festivalda da e, çoxlu itlər, pişiklər var idi, gətirmişdik, qoymuşdu. İnsanlar gəldilər, e, götürdülər, apardılar. Yəni biz düzüsu -düz olsu hara gedir, qeyd elədiyiniz kimi də araşdırırdıq. Ondan sonra apardılar və o ailələrlə də sonra danışmışıq. Yəni ailələr dedilər heyvanlar çox belə gözəl, xoşbaxt yaşayırlar. Ancaq etik hissəsinə toxunanda əlbəttə ki, heyvanın bir ailəyə düşməsi, yəni küçədə qalmasından daha yaxşıdır. Sığınacaqda da qala biləcək, sığınacaqda o şərait varsa. Bizdə sığınacaqlar var Azərbaycanda. Heyf ki, e, yəni o səviyyədə deyil. Bir e də çoxlu həşəyələr var sığınacaqlar. Bəli. Sığınacaqlar da var. Yəni biz o təşəbbüs qrupundan başqa bizim başqa bir heyvansevərlər qrupumuz da var. Biz orada sığınacaq e, belə deyək də e, müəyyən bir vəsait toplanır. Gedirik sığınacaqlara e, maddi vəsait e, ödəyirik və yaxud orada xəstə heyvanların müalicəsi üçün dərmanlar alınır. E, Kinoloq müalicəti olunur e, və yaxud e, sahibsiz heyvanları kitlərə, pişiklərə, yemlər veririk. Fərqli qaydada. Mən özüm də mənim maşınımda həmişə heyvanlar üçün ə, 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 sular var, yemlər var, ə, verilir, aparıb verir. Ancaq ə, necə deyim, onların olmaması çox gözəl olardı. Ümumiyyətlə görməsəydi, yəni sahibsiz heyvan it, pişik daha yaxşı olardı. Ona görə ə, mən o tərəfdarıyam ki, bütün heyvanlar sahib ə, kim, kim tərəfindənsə sahiblənsin. Küçədə qalmasınlar o Avropa inkişaf etmiş Avropa ölkələrində də qeyd etmişəm. Orda küçədə it pişi görməzsən. Türkiyədə də məsələn, yaxın qonşu ölkəm Türkiyəyə gedəndə də orada da itə pişiklər var küçələrdə. Ancaq onlar hamısı vaksin yoyunur ki, vaksin olunmuş. Çünki qulaqlarına belə xüsusi cihazlar tapılır, taxılır. Onlar vaksin olunur, sterilizasiyadan keçirlər. Ona görə heç bir təhlükə yoxdur. O həm insanlara yaxşıdır, həm heyvanları, xəstə heyvanların çoxalmasını qarşısını alır. Yəni xəzər mərkəzlərinə də girişəcəklər. Bəli, orada çox xeyanlar, tamam başqadır bura. Yəni, adam kəssətlə baxır. Demək ki, bir. başqa ölkələrdə, yəni, məsələn, Türkiyə, məsəl e. çəkdik. Orda e, heyvanı sahiblənməyə daha çox dəstəkləyir insanlar, Hı. nəinki e, heyvan almağı. Ümumiyyətlə mən birbaşa heyvanın alışı, satışı, yəni alanları da, satanları da birbaşa qınıram, yəni dəstəkləmirəm qəti şəkildə. Yəni çünki heyvan əşya deyil, yəni stol deyil və kitab deyil ki, satılsın və alınsın. Məncə hər kəs sahiblənmir idi. Yəni o qeyd etdiyiniz ölkələrdə də ona görə küçələrdə azdır ki, çünki hər kəs daha çox sahiblənir. Təbii ki, orada da alış-satışı var, amma bizim ölkəyə nisbətən azdır. Yəni bizim ölkədə küçədəki iti sığallayan çox az adam görərsiz, amma Türklərdə, başqa ölkələrdə artıq küçədəki iti sığallayıb, "A, çox çox şirinsən" deyib artıq onu evinə sahiblənir. Yəni bir uşağa kimi onu böyüdür. Am biz də daha çox almaq yani. Onu çünki əşya kimi görürlər. Bu gözəldir, o kəpni alın, bu belə olmamaldı mənim görə. <laughs> donsta yəni siz dediniz məsəl üçün əşya kimi, yəni mülki məsəl donsta elə qeyd olunur. Yəni heyvanlar balıb bütün bu hamsı fəsil olaraq elə qeyd olunur. Hə. İstirin bir sual da vermək üçün, siz dediniz biz heyvanlara belə sahibləndiririk. Məncə siz sahibləndirdiyiniz zaman onlarla əlaqədə olursunuz ümumiyyətlə. Olub ki məsəl üçün, etmə üçün evinə gətmisiz, görürüz ki heyvana yəni deyə deyəndə ona işkəncə verir və yaxud da başqa bir şey. Onu müvafiq icra hakimət orqanına məsəl üçün şikayət edə bilərsiniz bununla bağlı su götürəsən. Aha, deməli elə ən son olan hadisəni sizə danışacağam. Bayaq vurğuladım ki, artıq uşaqlı ailələrə heyvan sahibləndirmirik. Xüsusilə olaraq da ən son bu hadisə oldu deyə və bu qaydanı biz ə, qoyduq artıq. Ə, ən sonuncu hadisədə biz uşaqlı ailəyə heyvan sahibləndirmişdik və ə, uşağının 1-2 aydan sonra həvəsi öləndən sonra artıq ə, yəni gözləmək də yoxdu ki, biz artıq ona yeni ailə tapaq və ya özümüz gələr götürər, 1-2 gün yəni gözləsən ə yəni, ya artıq əşrəkin mən çölə atıram və tərcə şəkildə gəlin götürürəm. Və gecənin yarısı çölə atmışdı. Gecənə dediğim saat 9:10. Biləcərinin küçələrində biz artıq o heyvanı gedib axtarmışdıq, tapmışdıq. Təbii ki, onu polisa da vermişdik, amma baxılmamışdı. Çünki, yəni heyvanlarla bağlı heç bir, yəni şikayətə baxılmır. Tamam ərizə yazırıq, ərizəmizi götürürlər, amma heç bir cəza tətbiq olunmur. Məsələn, Instagramda çox maraqlı vişə şey qabana çıxmışdı it psixoloqu və həqiqətən itdarı çox ə, belə ə, necə deyə, evə adaptasiya edirlər və yəni də ailə ilə necə daha belə aqressiv şəkildə reaksiya vermədən qarşılıq məsələn çox maraqlı faktı ki, bu pişiklərin, itlərin əslində travmalarının olduğunu nəzərə almaq. Məsələn bizim ə, qonşumuzda onların pişikləri var və sahibləniblər onu və obşə sevgi göstərə bilmirsən. Çünki o elə bilir ki, sən əlinə ona toxunduranda ə, onu vuracaqsan ya da belə. Bunu məsələn illərdir obşə orada yaşayır. Məsələn 4 ildir, amma biz heçür onlara sevgi göstərə bilmirik. Çünki artıq o küçədə o qədər döyülüb, şiddətə məruz qalıb ki, bir növ var artıq sevgiyə qarşı özünü müdafiə eləyir. Və məsələn, ora gələn tutaqı qonaqlar və sairə elə düşünürlər ki, o keyda bütün pişiklər belədir vəsəl bu tip davranış strategiyalar yaranır və davam eləyir. Əslində sizin dediyiniz kimi itlər, həmçinin pişiklər də sığınacaqlarda çoxdur. Elə getsəz görərsiz ki, orada travmaları olan ə, itlər çoxdur. Yəni hekayələrini də eşidəndə qol alsanda adam biraz şoka düşür. Məsələn, bir ittən danışım sizə adı Karameldir. O Karamel sırf kişilərdən, yəni oğlanlardan çox qorxur. Qadınların sığal çəkməyin, oynamaqına icazə verir, amma kişiləri görəndə hürür, hətta üstünə cünmaq istəyir. Bunu da səbəbini soruşanda, yəni orada baxanlardan dedilər ki, bunu gəlib sahiblənən oğlan idi və oğlan onu gecə üçün yarısı gətirib atmışdı sığınacağın önünə və boynunda taxta izləri var idi. Boynun boynuna taxtayla vurub döyümüşdü. Ondan sonra həmin o heyvanın oğlanlara qarşı xüsusi olaraq travması var ki, sonra oğlanlardan qorxur, çəkinir, amma qızlarla rahat şəkildə oynayır. Hətim başqa heyvanlar da var elə trammaları olan, yəni tramması olan heyvan çoxdur. Yəni çox insan heyvanı əşya kimi görür, onun psixologiyası yoxdur, onun ağlı yoxdur deyir, amma faktlara baxsaq ki, bütün heyvanların ağlı, şüuru var. Son olaraq mən ilk öncə bilmək istəyirəm ki, məsəl üçün indi <laughs> bu təklif olaraq da deyə bilərik ki, məsəl üçün xarici ölkələrdə indi biz bayaqdan müzakirə etdik bir, bir sıra ölkələrdə məsələn adi Av Avstraliyada özündə heç belə sektlərdə falan heyvanlara icazə verilməyib də belə şeylər olsun. Biz Azərbaycanın nəyə inteqrasiya edə bilərik məsəl üçün hansı xarizdə olan normalar var ki, sırf onları Azərbaycanına biz bilədiyim inteqrasiya edib biz daha yaxşı bir məcəlləyə, daha yaxşı bir qanunvericiliyə sahib ola bilərik heyvanların qorunması ilə bağlı yəni heyvanların qorunması ilə bağlı elə bayaq qeyd etdiyim o e, heyvanların mühafizəsi təşkilatı ilə bizim təş Azərbaycandakı e, təşkilat e, əməkdaşlıq edir. Yəni onların e, nümunə götürürlər onların praktikasından. Yenə yəni, qeyd etdim ki, statistika e, bizdə aparılır. Məsələn, regionlarda heyvanlara qarşı olan münasibət və ona görə də ondan qaynaqlanaraq e, daha çox heyvanlara qarşı olan aqressiya olan yerlərdə sığınacaqların olması, artması və sığınacaqların belə deyətə uyğun şəraitdə heyvanlara baxması o daha bir qolladı fikirləşir. Çünki bəzi sığınacaqlar var ki, sadəcə ürəyə açan deyil də pul yığılır, ancaq heyvanlara həmişə pul istifadə olunmur, onu bilirik. Ona görə o hal o praktika baxımından onların reklaması, təbliğatı ilə ə məşğul olmaq lazımdır. Burada da Azərbaycanda da indi ə, ə, təbliğat da necə olmalıdır? Risk qrupundadır. Risk qayət olmamalıdır. Da. Yəni ə, daha öncədən xəbər etməklə, məsəl üçün dövlət orqanları, qurumları, fərdi şəxslərin mənafiəsinə zidd olmayan şəraitdə, məsəl üçün həmin görüşlər keçirilməlidir, aktyalar keçirilməlidir, təşkil olunmalıdır. Bunlar hamısı bir təkandır da necə deməyim? Bir zəncirin bir halqasıdır. Bu halqalar birləşdikcə artıq e, qeyd etdiyim o təşəbbüs qrupundakı dəyişikliklərlə bağlılar. Hamsa olduqca axıda bir nəticə töhfəsini verəcək. Belə verilişlər, yenə deyirəm, e, müxtəlif 브рашurlar paylanılır. Yəni bizim tə, təşəbbüs qrupumuz çox işləyir də məşğul olur. E, Bununla bağlı ətraflı məlumat da verə bilərəm daha sonra. Yəni bizə qoşulan hər bir kəs, hər bir fərdi şəxsi bizə qoşulmasını çağırıram ki, hər birimiz nəsə, nədəsə bir kömək eləsək, nə hansı bir hissə də reklam etsək, yəni bir təbliğat aparsaq bu işlərlə bağlı cəmiyyətimiz dəyişər. İnsanların beynində olan formalaşar o fikirlər də dəyişər. Bucbur, yəni hesab edirəm ki, ancaq bu cür bizdən nəsə töhfə verə bilərik cəmiyyətə. Şərh xan, siz nə düşünürsünüz bu barədə məsəl üçün hansı təkliflər olmalıdır, hansı dəyişikliklər olmalıdır, necə? Hə, Bax. ilk öncə heyvan sevgisi uşaqlıqdan başlamalıdır deyə düşünürəm. Ən əsası bayaq Fəmilə xanımın qeyd elədiyi kimi Nii? ə nağıllar nağalara, kitablara heyvan sevgisini xüsusilə vurğulamaq lazımdır. Yəni yeməyə yoxsa səni yeməyə yoxsa yeməyə it gəlbiyəcəy, yat yoxsa səni ta atacam. Bu kimi ə, aha aqressiya yaratmamaldılar uşaqda. Ə, yəni xüsusilə valideyn uşaqda heyvan sevgisini aşılamalıdır. Xüsusi dərslər, tədbirlər, ə, seminarlar keçirilməlidir məktəbdə, uşaqlarda, həkim universitetlərdə. Bu şəkildə ə, məncə olmalı, yəni uşaqlıqdan başlamalıdır. Və məncə sal olaraq məsələn hazırda çox istidir. Biz özümüz belə məsələn də, dəqiqə başı su içirik. Məsələn hər kəs məncə evinin qarşısına su qoya bilər ya da nə bilmən. Mən keçəndə gördüm məsələn kimsə putulkanı kəsib mətron qarşısına qoyub. Məsələn bunlar özü də kiçikdolsa əslində heyvanlar üçün böyük bir təşəbbüsdür. Məncə hər insanın əlindən ayağından bu gələ bilər. Çox təşəkkür edirəm bu gün gəldiyiniz üçün və müzakirəmizə qoşulduğunuz üçün. Həmçinin təcrübələriniz bizim üçün çox, yəni böyük qənimətdir deyə bilərəm. Və ə, mən istəyirəm ki, belə bu video vasitəsindən biz insanlara əslində çataq. Ə, hər birinizdən gözləyirik ki, öz rəylərinizi, fikirlərinizi bizimlə bölüşəsiniz və son olaraq da ə, videolarımızı daha çox insana çatdırmaq üçün bəyənməyinizi, dostlarınızla bölüşməyinizi və əgər hansısa bir mövzuda müzakirə dinləmək istəsənsə, bu baxımdan da bizə yaza bilərsiniz. Təklifənizi açıq. Təşəkkürlər.